Salam kanalımızın izleyicileri. Sabrat Məhəmmədli yolunda 3 sotun içində 4 otaqlı evimiz var. Ev 14 daşın üstündə tikilib. Kürsülüdür, qoşa daşdır. Evin qarajıdır. Evdə hal-hazırda tamamlama işləri gedir. Sənəti qutcadır. Burada var bu otaqlar. Bu evin koridoru. Bura mətbəx. Ev 150 kvadratdır. Hal-hazırda tamamlama işləri gedirdi. Zalı 4-ün 7-liyədir. Elmət, indi keç bu üzrə çəkim ora. Bura hamı tuvalətidir. Antuanet de demişti için bir yaşlar adı. Buraya yatak otağıdır. En bazı otağı burada. Dördün müsəlliyə. Bu diğer otağı. Beşin dördü. Bu ise sonuncu yatağı otağı. Bir daha geydim. Ev Sabrat Məhəmmədli yolunda əsas yola 200 metr məsafədə yerləşir. 4 otaq 150 kvadrat. Sənəti isə kupça. Qiyməti 75 bin manatdır.